Əziz cəz sevərlər, hər vaxtınız xeyir olsun. Bu Abishai Cohen-dir. İki Abishai Cohen var caz musiqi dünyasında. Onlardan biri Turbaş, biri isə hazırda dinlədiyimiz Ora adlı kompozisiyası ilə bas gitara və kontrabas ifaçısı məhz 14 yaşında ilk dəfə İsraildən St. Louis-ə köçərkən valideynləri ilə birgə o bas gitaranın kontrabası görərək ona aşıq olur və o vaxtdan elə kontrabasda ifaları ilə seçilir, müəllif layihələri ilə də həmçinin. Böyük məmnuniyyətlə mən Tofiq Həsənsu, bugün studiyamızın qonağı Ruslan Hüseynovu sizə təqdim etmək istərdim. Ruslan Hüseynovla birgə biz qarşıdakı 2 saat ərzində caz, bas gitara və kontrabas ifaçıları haqqında onların həyatı və yaradıcılığına toxunacağıq. Ruslan, xoş gəlmisən, salam. Salam. Necəsən, Ruslan? Çox sağ ol, Tofiq. Salamlayıram sizi. İlk öncə səni təbrik etmək istəyirəm. Son layihən münasibəti ilə 20 minit adlanan müəllif kompozisiyanı təqdim etdin. Sosial şəbəkələrdə, müxtəlif saytlarda, eyni zamanda radiostansiyalarda sənin özünü bəstələdiyin və ifa etdiyin lirik bir kompozisiyanı biz dinləməkdəyik. Bu efirimiz ərzində də dinləyəcəyik, sona yaxın. İstərdimsə, bu sənin kompozisiyana çatana qədər dünya caz tarixində önəmli caz fiqurlar barəsində bas gitaristlar haqqında sən deyirsən, məsələn, Abishai Cohen. Necə yanaşırsan onun yaradıcılığına? Bilirsiniz, Abishai Cohen mən çoxdan da işitirəm, qulaq asıram onun musiqisini və siz indi verdiyiniz albomu ilk dəfə mən eşidəndə bu çox təsir göstərdi mənim ifama. Çox şey oradan deyərdim ki, götürdüm. Bu Adam albomu idi, eləmi? Bəli, Adam albomu. Orada bu albomda yəni bir neçə treklarda Chicari ifa edir. O bəzi treklarda Brad Mellow ifa edir. Yəni fantastik bir albomdur. Məsələn, mən deyərdim bəlkə də ən yaxşı onun albomundan biri məhz bu Adam albomudur. Sonradan o keçir, indi komersiyaya başlayır oxumağa, aydındır, yəni bu bir komersiyadır, bu bir yoldur. Yəhudi musiqisinin kaloritini qatır, bir görürsən belə başlayır o elementlərdən sonra. Amma bu albomda sırf, yəni mən deyərdim, yaradıcılıq hiss olunur. Çox gözəl bir drive albomudur. Özü müasir cəzə yaxındır bunlar. Bəli, bəli, bəli. Müasir cəzəsi, burada contemporary. Fikir verdiniz, yəni truba, saksafon, trombon hətta, bəli. Yəni maraqlı belə alətlər istifadə olunur. Çox azdır, belə deyək, royal. Bəzi treklarda ümumiyyətlə heç royal yoxdur. Yəni, məhz truba, trombon, saksafon və kontrabas və drums, zərb alətləri. Yəni, belə kompozisiyalar da var burada. Çox gözəldir, maraqlıdır. Bir məqamı deyim, 92-ci ildə Abishai Cohen New York-a köçür və o vaxtdan elə başlayaraq, yəni bir çox musiqiçilərlə tanış olmağa başlayır. Adını çəkdiyim Adam albumu isə 1998-ci ildə dinləyicilərə təqdim olunur. Chicariya-nın uzun müddət əməkdaşlıqdan sonra məhz 2003-cü ildə o solo fəaliyyətə başlayır. Yəni Chicariya-dan gedir və başlayır öz layihələrini sırf öz bildiyi kimi, sənin dediyin kimi, bəzən kommersiya, bəzən ciddi musiqi. Yəni bu da yeri gəlmişkən mən Moskvada olarkən Kozlov adına caz klubda onun master klasında olmuşdum. Bu kompozisiya və yaxud Smash adlanan, Seven Seas adlanan, bunun son belə deyək, hitlərindəndir, caz hitlərindən ona biz qulaq asırdıq. Abishai Cohen haqqında söhbətlərimizi indi çatanda qeyd eləyərik. Mən istəyirəm növbəti bir bas gitaraçını səninlə yada salaq, Alan Karen. Alan Karen-də mən qulaq asarkən onun çox şaxəli musiqiçi olduğunu hiss edirəm. Məsələn, hiss olunur ki, Big Band-lə bu adam funk musiqisində əla ifa edir. Eyni zamanda çox lirik, melodik kompozisiyaları bas gitaranın o yuxarı, necə deyirlər, registrlərində yaxşı səslənməsi ilə melodik frazalarla. Və sənin kompozisiyan və yaxud ümumiyyətlə sənin ifa tərzində hiss olunur ki, ona da sən qulaq asmışsan. Bəli, ona qulaq asmışam deyəndə ki, çox qulaq asmışam. Hətta çox qulaq asmışam. Çox, hətta qulaq asmaqdan başqa, yəni bütün o xırdalıqları, elementləri hamısını oturub, yəni kopirovka eləyib götürürdüm, öyrənirdim. Yəni bilirsiniz, bütün musiqiçilər ümumiyyətlə başlayır, caz musiqiçilər başlayır nədən? Kopirovkadan. Bu normaldır. Bəli. Yəni kimsə eşidib kopirovkalıq eləyir. Bu belə də olmalıdır. Sonra vaxt keçsə təbii özünü axtarışda olandan sonra tapırsan. Axtarışda olanda öz səsi və öz tembrini tapırsan, öz frazirovkalarını, öz manyerovu tapırsan, soundu tapırsan. Təbii bu belə olur. Yadımda da vaxt vardı, bu Alan Karen-ə çox qulaq asırdım. Hətta bir neçə treki onu götürüb, yəni məhz orada Alan Karen mən deyərdim bölünür iki yerə. Bu çox gözəl funk ifaçısıdır. Yəni slap, özünə məxsus slap ifası var, bas gitarda slap. Amma eyni zamanda çox maraqlı bir lirik kompozisiyaları var. Həm bəstəkar kimi gözəldir, həm də ki fretless bas gitara, yəni pərdəsiz bas gitara bu alətdə, yəni çox gözəl melodik lirika ifa edir.
Bax o slapid deməzdim, amma bax məhz bu tərəfini mən ondan çox götürmüşəm, yəni çalışmışam belə deyək, götürmək. Fransa Kanada belə deyək birliyinin bir nümayəndəsidir. Yerqəmcə neçə yaşından başlamısan Ruslan basketarada çalmağa? Of. Yaşımı deyə bilmirəm. 16. 16. Bir il səni Alan Cannon qabaqlayıb, 15 yaşından başlayıb çalmağa. Özdəki ailədə 11 uşaqdan 11 uşaq olublar. Bu isə yeganə olub ki, yəni basketarıya həvəs göstərib, Berklini bitirib və bir çox musiqiçilərlə də, məsələn, Gino Vanelli ilə də çalışıb, yəni yəmişkən vokalçı Gino Vanelli ilə və Lenny Sterne, Mike Sternin həyat yoldaşı, onunla da birgə maraqlı məqamları var. Amma sənin dediyin funk yox, lirik bir kompozisiyanı istəyərdim, mən hazırda onu səsləndirəm. P.A.C. Man adlanır bu kompozisiya. Pac-Man. Bəli, və yaxud da ki Pac-Man. Gəlin qulaq asaq bu kompozisiya, hörmətli dinləyicilər, melodikliyi o dəqiqədə də sizin nəzərinizə çarpacaq. Bu kompozisiyaya qulaq asdıqca əsl funk əhval-ruhiyyəsi hiss olunur Radio Lizerdə, caz tarixi verilişində. Biz bugün dünya caz tarixinin bas gitar və kontrabas duhaları haqqında danışmaqdayıq. Bu, Alan Cannon-dir. Ruslanla bayaq biz danışdıq. Demək, Alan Cannon, Ruslan, doğrudan da bu gedişlərdə hiss olunur ki, funk musiqisində
o Jaco Pastorius sənələrin çox bəhrələnib həqiqətən də. Bəli, bəli, tamamilə düzdür. Yəni çox qulaqası və Jaco Pastorius ümumiyyətlə çox musiqiçilərə təsirini göstərir. Və burada eşitdiyiniz bütün bu frazalar, bas partiyaları, yəni məxsusdur belə deyək, Jaco Pastorius. Təbii, yəni Alan Carr-ın öz tembri var, özünə məxsus manierası var. Alan Carr təbii öz necə deyil, soundu göstərir burada. Amma belə deyərdim, 80% 70% bu Jaco Pastorius-dur. Funk musiqilərində, amma lirika bəli, kompozisiyalarında biz dedik, Alan Carr'ın elə, daha çox. Lirikada təsiri var, yox. Jaco Pastorius lirikaya da təsir göstərir burada. Jaco Pastorius özü bir neordinar bir qeyri-ordinar bir insan idi, musiqiçi idi. Onun lirikası idi, özünə məxsus lirika idi. Bu həm lirika idi, həm də birdən-birə, məsələn, onun bəstələrini qulaq asanda gəlirdi lirika, birdən-birə keçirdi psixodelikaya. Yəni, rockdan çox bəhrələnib, Jimi Hendrix-dən çox bəhrələnib, götürüb oradan çox, çox şey götürüb, deyərdim. Yəni, hətta onun musiqisi, Jaco Pastorius soruşanda, sənin musiqin yəni, nədir, bu nə stildir, bu funkdir, nədir? Deyir, bunun adı bu funk deyil, bu caz da deyil, bu punk cazdır. Punk caz. Yəni, belə bir stil siz heç vaxt eşidə bilmərsiniz. Bu da reportda biz onun çıxışlarını qulaq asarkən, onun sololarını və yaxud müşahidətinə caz rock elementlər, caz fusion elementlərində onun manierası, frazaları həqiqətən də o qədər drive-lıdır ki, o belə deyək, ataka, o hücumlar ki, hı-hı, var, onda o drive-lən o həyata keçirir, onu sadəcə hiss olunur ki, bəlkə də rockdan gələn drive ola bilər və ya funkdan gələn drive. Bir dəfə, Ruslan, bir maraqlı bir şey deyim. Demək, Moskvada mən təhsil alarkən caz kollecində müəllimimiz, caz tarixi üzrə bizim müəllimimiz Mikhail Mikhailovich Mitropolski belə bir faktı danışdı. Demək, günlərin bir günü Jaco Pastorius yaxınlaşır Zaymanla və bildirir ki, mən salam eləkim, mən sizin kollektivdə işləmək istəyərdim. O deyir, sən kimsən? O da deyib ki, mən dünyanın bir nömrəli caz bas-gitaracısıyam. O da deyir, sən başın xarab olub. Sən deyir, yox, mən zarafat eləmirəm. Sən hələ yumuşaq, dedi başın xarab olub. Əslində orada başqa şey orada söyüşüb də söyüşə deyib. Çünki Amerika orada bu normaldır. Deyib, get buradan bir dəfə. Bəli, bəli. O söyüşünü mən təkrar almaq istəmirəm. Joy Zamel çox bir kobud adam olub. Deməli, musiqiçi baxımından nə qədər maraqlı olsa da, hətta belə qətiyyətli olub da, söyüb onu. Deyib, çıx get buradan. Amma bu zaman bu deyib ki, yox, sən qulaq asmalısan bu diskə. Ala, bu bu diskə qulaq as və kaset olduğunu. O aylarla, yəni hər dəfə çıxışlarından sonra, jazz klub çıxışlarından sonra o zapislərini göndərirdi Joe Zawinul. Bəli. Və Joe Zawinul günlərin bir günü qulaq asırdı, Belə öz-özünə deyirdi, pis deyil. Və günlərin bir günü, səhv etmirəmsə, onda Alphonse Jones idi, bas gitaracı, Joe Zawinul. Elə oldu ki, Alphonse Jones Weather Report qrupundan qrupunu tərk etdim və burada Joe Zawinul başladı axtarışa hansı bas gitaracını götürüm və yadına düşür həmin o cavan oğlan, belə deyək, sırtıq oğlan dünyanın bir nömrəli bas gitaracı iddiasında olan özünü çox tərifləyən. Amma doğrudan da elə olur da, məsələ olmadı ki, belə də olur. Siz bəzən deyirlər də, bəzi musiqiçilər deyirlər, mən beləyəm, mən beləyəm. Məncə bu düzgün deyil, özünü tərifləmək. Qırağdan tərifləsələr yaxşıdır. Amma bu yeganə bəlkə də faktdır ki, Jaco Pastorius özü haqqında danışıb və həqiqətən də sübut eləyib. Ona hətta onun adını qoyublar 20-ci əsrin bas gitaracısı. Yəni indiyə kimi də ondan çox bas gitaracılar, cavanlar ondan götürür, bəhrələnir. O bas gitaranı cazda solo bir müşahidəçidən gedirsə, solo alətə çevirən bir şey. Bas gitar anlayışı ondan qabaq tamamilə başqa şey idi bas gitar. Ondan sonra tamamilə başqa bir alət oldu. Yəni, nə oldu deyim də, ondan qabaq bu bir müşahidə aləti idi. Bəli. Və 76-cı ildə ilk albomunu yazandan sonra albomun adı olub məhz Jaco. Bu albomdan sonra tamamilə bütün musiqiçilər, karifey musiqiçilər buna qulaq asıb hamı şokdaydı. Yəni, da mən başqalardan danışmıram dinləyicilərdən. Həm musiqiçilər, həm dinləyicilər. Yəni, tamamilə dəyişdi bas gitar anlayışı nə deməkdir. Bu göstərdi ki, bu tamamilə normal, yəni solo alətidir. Necə gitara, necə royal, başqa alətlər.
Elədir bu. Yəni biz o deyirik, lider ola bilər bu ritm seksiyada, o zərb alətlərlə yanaşı bas gitarada, o drive mütləq olmalıdır ki, kompozisiya qalxa bilsin də, necə deyirlər. O təbii. Ağ dərili bir insanın, qara dərlilərin yaratdığı bir musiqinin bu dərəcə drive ilə ritmik hissiyata malik olması. Onun ritmik hissiyatı fenomenal idi, sizə deyim. O cavanlıqda birinci gitaraçı olub, sonra keçib məşğul olub, uzun müddət məşğul olub zərb alətlərinə. Əksin olub, Ruslan, əksin olub, 12 yaşından zərb alətlərini sonradan keçib 13 yaşından əlini qırandan sonra gitara, saksafon və həmçinin fortepiano. Yeri gəlmişkən biz onun rayalda da ifasını tutdu. Selimansan xatırlayırsan, asa maraqlı bir dövdə də var idi. Özü rayalda əyləşir, tutdu. Düzdür. Qodaq qarmağında ifadə. Ona görə bu ritm hissiyyəti bunda fantastik idi. Yəni, çox drive-lı bir musiqiçi idi. Təklif edirəm onun ifasında bir caz standarta qulaq asaq. Donna Lee. Jaco Pastorius, hörmətli dinləyicilər, az əvvəl biz onun solo bas gitara ifasından və bunu daha çox öz karyerası boyu qabarda bilməsindən danışdıq və hal-hazırda bu nümunə zərb alətləri ilə onun ilk albomundan duet şəklində ifa elədiyi bax bu nümunə bu dediklərimizə sübutdur. 35 il cəmisi yaşadı o və karyerası həyatı və yaradıcılığı ərzində o qədər iş gördü ki, həqiqətən də dünya caz tarixində əbədi daxil oldu, amma təəssüf ki, uzun müddət onun həyatında neqativ rol oynayan narkotik maddələr və alkoqollu maddələrin qəbulu onun karyerasına müəyyən təsir göstərdi və özü də Ruslan yəqin razılaşarsan çox belə necə ki Vaqif Mustafazadə belə nəsə bir pis söz deyəndə o dəqiqə cavabını verə bilən adam olub. Yəni sözü udan adam olmuyub və onun ucbatında dünyasını dəyişib səhv etmirəmsə klubların birində kim nəsə davadalaşı düşüb və davadalaşdan sonra ona atəş açıblar. Komadan sonra çox təəssüf ki 35 yaşında bu insan ayıla bilməyib. Bax belə bir məqam olmuşdu. Bəli, gəlmişdi. Yəni son belə deyək 80-ci illərdən sonra artıq keçib çox pis təsir göstərir buna. Yəni alkoqol və narkotik. Çox belə deyək ailəsində problemlər olub, ailəsindən ayrılıb, uşaqlarla, yoldaşınla boşanıb eləyib və dostlarının artıq bu 80-ci illərdən sonra Josavinla ayrılıb və dostlarla get-gedə başlayıb bitirməyi dostlarına. Onun ki, dostları görürdü və heç kim də ona kömək eləyə bilmirdi. Nə qədər də çalışsa, amma yəni... Dəyişə bilmirdilər onu. Dəyişə bilmirdilər. Bunda artıq xəstəlik əmələ gəlib. Buna deyirlər, şizofreniyanın bir növü idi, yadımda deyirlər. Səhv etmirəmsə belə bir şey, maniakal-depresiv. Maniakal-depresiv psixoz belə bir. Bəli, bəli. Belə bir diaqnoz buna vermişlər. Həqiqətən, yəni bir müddət xəstəxanada müalicə alınırdı, amma təəssüf ki, yəni bu kömək olmadı ona. Və necə oldu? Yəni gəlmişdi Carlos Santana'nın konsertinə gəlmişdi. Və çox pis vəziyyətdə idi. Yəni içkili vəziyyətdə
security buraxmırdı onu. Hı-hı. Dedi ki olmaz. O da deyirdi nətər yəni oğlum, sən bilmirsən mən kiməm? Mən Jakub Pastorius-am, mən beləyəm, mən beləyəm. Yəni başladı söyüş söyməyə. Təbii, yəni bunların arasında bir dava yarandı və həmin axırana security buna əl qaldırdı, bir zərbə vurdu və o zərbə demək olar bütün yəni bu o zərbə onu öldürdü. Bir neçə müddət bu günə dərəcədə mühafizəkarın zərbəsi güclü olub ki, çox güclü olub və bir neçə müddət komaya düşüb və bir iki həftə yadında deyil dəqiq. Bir 10 günə yaxın komada olub və ondan sonra dünyanı dəyişib. Bəs onun yeri gəlmişkən bir McLaughlin-lə bir münasibətləri haqqında sən bəli, McLaughlin-lə çox maraqlı bir şey informasiya oxumuşam. 73-cü ildə McLaughlin müsahibə keçirir. Axtarır özü üçün cavan bir basist, bas gitarası. Deməli, McLaughlin zərb ustası olub Tony Williams və buna lazım olub müasir, o vaxtın dövrünə müasir bir bas gitarası, maraqlı bir bas gitarası və bir neçə musiqiçilər, cavan musiqiçilər yığışır. Onların arasında olur Jakub Pastorius. Jakub Pastorius qulağısı bəyənib, amma nədənsə seçib başqa bir musiqiçini, Alfonso Jones. Və Jack, nəyə görə? Onu ki, o vaxtda, yəni Joe McLaughlin, Jakub Pastorius, yəni savadı yox idi, notu bilmirdi. Sonra fretless bas gitarı da ifa etmirdi. Nədənsə ona görə bəyəndi o birisi Alfonso Jones'u. Və təbii bu təsir göstərdi, çox xətrinə dəydi Jakub Pastorius'un. Gedib öz üzərində çalışıb eləyib və 3 il ərzində, yəni çox ciddi çalışıb, necə deyirlər, girib evə, qapını bağlayıb, heç yerə çıxmayıb. 3 il ərzində çox ciddi məşğul və 3 ildən sonra debut albom, həmin o Jakub albomu bıraxıb, hansı ki, yəni bütün musiqilərə təsirini göstərir bu albom. Və 78-ci ildə həmin John McLaughlin bunu yenidən dəvət eləyir öz qrupuna. Çox bu albomdan sonra, yəni tamamilə başqa fikirdə olub bu haqda, bu oğlan haqqında. Və dəvət eləyib öz qrupuna. Deməli, qrup trio idi. John McLaughlin, Tony Williams və Jakub Pastorius. Və günlərin bir günündə Kuba'ya gedirlər, onlar jazz festivala. Orada jazz festival zamanı çıxış eləyəndə, konsertdə çıxış edəndə Jakub Pastorius görünür, mənlə başa düşdüm, çox kinli insan olub. Mən belə deyərdim bunu. Və neyinib? Deməli, John McLaughlin əsəri gedirdi, Do minor tonalığında bir əsər. Maraqlı bir... John McLaughlin ümumiyyətli bu trio haqqında deyirdi ki, ən yaxşı trio məndədir, ən yaxşı musiqiçilər məndədir, ən yaxşı drummer məndə, Tony Williams ən yaxşı bas ifaçısı məndə. Və Jakub Pastorius nə edir? Deməli, 78-ci ildə Kubada çıxış zamanı Do minor əsərində, McLaughlin Do minor əsərində birdən-birə götürür, yaxınlaşır amplifier, oscillator deyirlər və verir, ona effekt verir, fuz effekti, yəni rock effekti, Jimi Hendrix istifadə edirdi o effektlərdən və başlayır tamamilə başqa əsər çalmaq. Lə majorda özünün bir əsərini çalır. Siz təsəvvürləyirsiniz, yəni konsert zamanı. Zərbə altına qoyur. Hə, zərbə altına qoyur, yəni bunlar şokdadır, Tony Williams şokdadır, McLaughlin sönüb baxır buna şokdadır, başa düşür, sən neyin edirsən? Bu başlayır çalmaq, improvizə eləmək, tamamilə başqa tonalıqda, tamamilə başqa bir ritmdə. Görəsən, o belə deyək, keyfin təsiri altında olub, yoxsa sadəcə belə məqsədli eləyib səncə? Məncə, mən elə düşünürəm, bu kinli insan olub, məncə keyfin altında olub. Bu, məhz prinsip söhbəti burada olub. Və konsertdən sonra, deməli, səhnədən ki, səhnənin bunlar təşkil edilər, Tony Williams nətər hücum çəkdi buna, istədi yəni bunu vurmaq. McLaughlin bir dəyər bunu saxladı ki, İşin olmasın, mən özüm danışaram. O ki, McLaughlin avrını aldı, necə deyirlər. Dedi, get burdan, bir də səni görməyim. Gözümə görsən mi? Ən azı bir ay mən səni görməyim. Görsən mi özüm bir küsmür mənə? Yəni, belə bir... Ha, bu nə dedi? Deməli, ifa elədi, ləmajorda başqa tanıqdı. Və gitarasını axırda qoydu, dedi, bax, belə ifa eləmək lazımdır. Yoxsa siz nə ifa eləyirsiniz? Ya, siz bilirsiniz, bu nə deməkdir. Görün, hörmətli dinləyicilər, düzdür, emosionallı idi, Jakub Pastorius eyni zamanda qürurlu idi və buna rəğmən həm də əzmkar idi. Yəni, öz dediyini yerinə yetirməyə bacaran prinsipial bir insan idi. Ola bilər ki, yaxşı insan deyil idi, amma böyük musiqiçi idi. Heç də böyük musiqiçi hər zaman yaxşı insan ola bilmirlər. Böyük məmniyyətlə mən Tofiq Əsənsoy bu kompozisiyanı səsləndirəcəm. Çünki mənə elə gəlir ki, Herbie Hancock-la 80-ci illərin əvvəllərində Ruslan razılaşarsan, bu 4AM kompozisiyası tarixə düşəcək bir nümunələrdən biridir ki, dinləyicilərimiz, cazsevərlər bu kompozisiyaya gərək qulaq asınlar.
Əslində bu albom Herbie Hancock-ın albomudur və orada Lenny demək Jaco Pastorius cəmi bir kompozisiyada ifa edir. Bu da 4AM adlı kompozisiya. Və doğrudan bu kompozisiya qulaqış elə bilsən ki, 3 gün bundan əvvəl yazılıb. Səs kesmanın keyfiyyəti, ifanın bax, bugünkü müasirliyə uyğun super bir tərs və istərdim
Bir qədər də Jaco Pastorius haqqında Ruslan sənlə söhbət edəyək. Jaco Pastorius'un ümumiyyətlə caz tarixindəki digər bas gitaraçılara və kontrabasçılara. Deyirəm ki, kontrabasda onu mən ifasını işləmişəm, yalnız bas gitarada işləmişəm. Bilirsiniz, kontrabasda ifa etmirdi, amma bir dəfə işitmişəm mən. Olub, bəli, olub. Yəni akustik versiyada olub. Yəni akustik versiya. Yəni bu bir professional bir yəni konsert deyildi. Bu sadəcə hardasa bir klubda, yəni amma eşitmişəm. Səsiyyət çalardı, yəni sadəcə çalmıyor, çünki digər alətlərdə saksofonda yəni çox cavan vaxtlarında istəyirəm demək. Təzə-təzə gələndə. Təzə-təzə gələndə, bəli. Mən istərdim onun novatorluğu caz musiqisinə, ümumiyyətlə bas gitarada caz musiqisinin tətbiqində etdiyi yenilikləri sən bizə çatdırasan. O deməli bas gitarada müasir bas gitarada bir neçə novatorluq edib. Yəni bunların arasında bəzi bir neçə texniki elementlər kəşf edib. Hansı ki belə deyək harmoniks olub. Yəni flajelet ruslar deyir flajeletlər. Bəli. Çox geniş istifadə olunur. Siz bu mahnıda indicə eşitdiniz. Yəni çox geniş istifadə edilir. Onun Portrait of Tracy kompozisiyası var. Hansı ki yazıb öz həyat yoldaşına. Bütün bu kompozisiya həmin o harmonikslərdən istifadə olunur, flajeletlərdən istifadə olunur. Sonra ikinci mən deyərdim staccato texnikası və legato texnikası. Baxmayaraq ki, ondan qabaq istifadə edirdilər bu texnikalardan, həm staccato, həm legato. Staccato, məsələn, Rocco Presti bas gitaraçı vardı, çox məşhur bas gitaraçı, hansı ki istifadə edirdim həm 16-lıq elementləri, həm də ki staccato. Amma Jaco Pastorius bu staccato texnikanı daha da zəngin ifa edib, daha da və staccato ilə legato texnikanı birləşdirib. Yəni bir taktın, bir xananın içində staccato və legato texnikanı bir yerə elə birləşdirib ki, yəni bu tamamilə başqa bir, yeni bir manera yaranıb. Bəli, ondan qaba yəni o manerada heç kim ifa etmir və onun özünə məxsus tembr vardı. Soundu vardı. O sound birincisi bas gitara Fender, məşhur Fender Jazz Bass 70-ci illərin məşhur Fender Jazz Bassı aləti idi. İkincisi daha çox mən deyərdim, alət yox, daha çox onun özün soundu var idi. Barmaqdan çox şey asıldı. Yəni musiqiçinin özündən çox şey asıldı. Mən də o sualı sənə verdim ki, kompozisiya səslənərkən baxırsan eyni bas gitara, hamı bilir bu frazı, amma bu necə səslənir? Demək o barmaqdan, yəni o içəridən gələn o emosiya o barmağa sirayət edir və sən onu necə o simlərə basırsan, necə deyirlər? Bəli, o öz alətini çox mükəmməl bilirdi və bundan əlavə o çox gözəl bilirdi sound. Yəni necə mix eləmək, düzgün mix. Studiyada otururdu, məsələn, Weather Report qrupunda albomları yazanda Joe Zawinul danışır, Wayne Shorter danışır bu vaxtda, deyir biz albomları yazanda mütləq Jaco Pastorius gəlirdi həmin masteringdə, mixingdə iştirak edirdi və mütləq özü yəni qarışırdı, deyirdi ki bas belə olmalıdır, məsələn zərb aləti belə olmalıdır, yəni çox gözəl bilirdi bas gitaran tembrin və başqa alətlərin tembrin, ona görə də bas gitara görürsən necə səslənir burada həqiqətən, yəni, müşahiddir bir növ əslində Herbie Hancock, amma elə bir solo çalır solo. Məsələn bu albomu mən çox xoşlayıram bu albomu. Bu albomu məhz Jaco Pastorius'a görə belə deyərdim qulaq asıram. Çox fərqlənir. Cəmi bir dənə track ifa edib burada. Başqa basistlər də çox gözəl basistlər, məşhur basistlər ifa edib bu albomda, amma məhz Jaco Pastorius çox seçilir, çox qabaqdadır. Bir dənə yəni burada çalmayıb, düzdür albomda çalıb, bir dənə albomu amma live-də, live konsertdə olub. Live konsertdə məsələn Johnny Mitchell müğənni ilə birgə Herbie Hancock daha bir yeri gəlmişkən bu bas gitara kontrabasçı haqqında da danışmağa dəyər. Onun adı Charles Mingus'dur. Charles Mingus bəstələdiyi bir dənə Goodbye Pork Pie Hat 10 adlı bir caz standart var minor bluesdə. Ona sözlər yazır Johnny Mitchell və Jaco Pastorius'un müşahidə edir. Hancock'sa rayəldə müşahidə edir. Bunun Jaco Pastorius... Johnny Mitchell'la? Johnny Mitchell, müğənni. Təqiq? Bəli, bəli, təqiq. Təqiq. Mən bilirəm, orada Pat Metheny vardı, canlı. Canlı var və Jaco Pastorius orada müşahidəçi və Herbie Hancock'sa demək rayəldə. Belə bir live konsertdən lent yazısı var. Onu mən sənə sonra göstərəm YouTube'da. Çünki bu kompozisiya ilk dəfə sözləri məhz o yazmışdı. Johnny Mitchell özü yazıb və ifa eləmişdi. Instrumental kompozisiyaydı Charles Mingus'un bu jazz standartı. Joe Zawinul Weather Report'da Jaco Pastorius'un ifaları
və ardınca bu yəni Jacob Pastorius həyatı tərk edəndən sonra Lili Mat adlı bir bas gitara çalıcısı ki, bu gün də 43 yaşlı caz, funk, gitara, həmçinin piano da, rayal da mükəmməl ifa etməyi bacaran bir bas gitaraçı bu gün Parisdədir və bilirəm ki, siz vaxtaşırı görüşürsüz, dostsunuz, danışırsınız. Həm onun yaradıcılığı, həm də ki, Jacob Pastoriusla onunla olan münasibəti. Bu haqda nə deyə bilərsiniz Ruslan? Belə də sən birdən birə kəssin Jacob Pastoriusdan Lenny Marfa. Yəni amma bunun arasında bir neçə bas gitaraçılar vardı. Çox gözəl ifaçılar vardı. Amma düz qeyd etdin. Məs Jacob Pastorius və Lenny Marf bəlkə də Joe Zawinul həyatında bu iki musiqiçi, bas gitaraçı hansı ki belə deyək, hansı ki uzun müddət çalışıb Joe Zawinul. Joe Zawinul biraz çox tələbkar bir musiqiçi idi, sənə deyim. Hər bas gitaraçı ondan bacarmazdı. Jacob Pastoriusun ölümündən sonra Victor Bailey ondan çalışıb. Yəni Victor Wooten? Yox, Victor Bailey. Yox, Wooten müasirdir, daha müasirdir. Victor Bailey deməli çalışıb. Joe Zawinul götürüb cavan Victor Bailey-ni, hətta lent yazılarında baxırıq biz, görürük çox cavan, haradasa bir 20 yaşında utancaq bir oğlan. Çox yaxşı bas gitaraçıdır, amma bilirsiniz, Jacob Pastoriusdan sonra bu həqiqətən məsuliyyətdir, bu böyük bir riskdir. Hansı ki, başqa bir bas gitaraçı gəlsin, yəni onun yolunu davam eləsin və hiss olunur burada. Məsələn, mən dəfələrlə fikir vermişəm, baxmışam, onun bir yazısı var, canlı çıxışı var. Harada ki Victor Bailey ifa eləyir Joe Zawinul-la. Və Joe Zawinul hisslənir, yaman çox hisslənir Victor Bailey-nin üstündə, nə isə qaşqabağlıdır, tərs-tərs baxır, nə isə orada deyir ona belə, çox qaşqabağlı. Victor Bailey də çox utancaq, 20 yaşında utancaq bir oğlan, yəni bilmir necə vəziyyətdən çıxsın, təbii bu bir böyük bir məsuliyyətdir. Amma bu iki nəfəri sən qeyd etdin, düz elədin, Jacob Pastorius və Lenny Marf. Sənə deyim, məhz bu iki musiqiçi uzun müddət illərlə çalışa bilib Joe Zawinul-la. Deyirəm, Joe Zawinul çox tələbkar idi. Heç kim onunla, yəni o qədər bax bu uzun müddət çalışa bilməyib. Sonuncu onun bas gitaraçısı olub Lenny Marf. Hansından ki başlayıb 2003-cü ildə və səhv etməmsə 2010-cu ildə deyəsən vəfat edib Joe Zawinul. Düz deyirəm. Zawinul səhv etməmsə hə. Yəni gör 7 il ərzində, yəni məhz Lenny Marf bununla çalışıb və mən bəzi informasiya bilirəm bu haqda, yəni Lenny Marf'ın biz artıq dostluq 2007-ci ildə Zawinul vəfat edib. 2007-ci ildə, 2007-ci ildə, deməli görün neçə il oldu, yəni 4 ildir, 2003-dən 2007-ci ilə qədər. Necə o münasibət bəsdir bir yer gəlmiş, o soruşub mu ona ki, Jaco ilə münasibəti necə idi Zawinul, bəyənirdi mi onu? Mən sonuncu dəvə, hər dəvə Parisə gedəndə Lenny'nin evinə gedirəm, yəni biz artıq onunla dostlaşmışıq. Həm o mənə belə deyək, dərs keçir, master class. Həm də ki, maraqlı bir insandır, mənim üçün çox xoşdur onunla oturmaq. Biz danışırıq, belə deyək, yeyirik, içirik, gülürük, çox mövzular olur, danışırıq musiqidən, qeyri bir musiqidən, başqa mövzulardan. Amma sonuncu da mən soruşdum məhz bu haqda. Soruşdum, bəs Joe Zawinul necə münasibət göstərirdi, bəyənirdim yəni Jacob Pastoriusu. Mənə elə cavab verdi ki, bəlkə də desəm bu dəqiqə şokda olasın. Deyirdi, yox, bəyənmirdi. Niyə? Mən də məhətdə qaldım, necə yəni, bütün dünya bəyənir, Joe Zawinul bəyənmir, belə deyirlər. Deyir, yox, bəyənmirdi, onun ki, solist idi, yəni mane olurdu haradasa ifa etmək. Əslində, bu həqiqət vardı bu sözdə. Məsələn, adıca Hancock'ın For Aim-lə kompozisiyasına biz qulaq asarkən hiss olunur ki, qabarıq özünü bir üzə bir. İki dənə qoç, necə deyirlər. İki qoçun başı bir qazanda qaynaması rəfədir. Bəli, orada görürsünüz, yəni Joe Zawinul liderdir və onunla bərabər liderlə eləyirdi Jacob Pastorius. Təbii bu pis təsir eləyirdi Joe Zawinul-a. O görünür, istəyirdi ki, baxma, qrupun rəhbəri o idi. İstəyirdi ki, liderliyi boy etsin. Amma Jacob Pastorius eyni zamanda da Weather Report qrupunun, belə deyək, həqiqətən də 5 il çalışıb orada. Yəni, çalışmaqdan başqa tanıdıb. Bəli. Məhz tanıdıb. Ona görə ki, fikir ver, Jacob Pastoriusun qabağı Weather Report sadəcə olub hansısa kollecilərdə, balaca klublarda çıxış edirdi və
Auditoriya çox balaca idi, xırda idi. Amma Jaco Pastorius-un gəlindən, Jaco Pastorius qrupa gəlindən sonra fikir verdin. Böyük zallar, böyük səhnələr yığılırdı. Yəni millət əlindən tərpənmək olmurdu. Hamı çalışırdı ki, o konsertə düşsün. Yəni Jozayn oldu, özü də buna etiraf edir ki, yəni auditoriya bizdə çoxaldı Jaco Pastorius-un qabaq. İndi isə keçək Lenny Marf haqqında. Mən istərdim onun bir solosuna qulaq asaq. Soram sən onun haqqında. Lenny Marf. Bəli. Lenny Marf'ın solosuna geri gəlmişkən hörmətli caz sevərlər, ötən il Bakı Caz Festivalı çərçivəsində Lenny Marf demək Paco Serra ilə birgə demək Jozayn Tribute adlanan bir konsert proqramı ilə Bakı Caz Mərkəzinə çıxış etdilər. Elçin Şirinov və Ryan Sultanovla birgə onların səfəri və ardınca konsertdən sonra jam session, Lenny Marf'ın orada əyləşməsi və xatırlayıram ki, elə mən də orada jam sessionların birində ifa elədim, digər mənim həmkarlarım da o bizi dərindən izləyirdi, baxırdı və sonra da gəldi müəyyən təbriklərini bildirdi bizim musiqiçilərə, öz fikirlərini də bildirdi. Böyük məmnuniyyətlə onun solosunu mən indi səsləndirəcəm. Baxaq görək nə dərəcədə bənzərlik, oxşarlıq və yaxud fərqlilik var Jaco Pastorius-la müqayisədə. I'm gonna go to the bathroom.
bu soloya qulaq asdıqca yəni sadəcə bilmirəm nə deyim açıq Rusana. Yəni kompozisiya necə başladı? Tamam başqa bir səslənmələrdən, bas gitara heç alışmadığın və eşitmədiyin bir səslərdən başladı. Hansısa bir sanki meşədə bir təbiət qoynunda hansısa bir təbiət bir səsinin elementi gəldi, bir obraz, bir mənzərə yaratdı, ardınca onu inkişaf elətdirdi, melodik frazalar gəldi, sekvensiyalarla sonraca keçdi bir drive-lı bir frazalara. Heç də Jaco Pastorius'un geri qalmayan mənə gəlir ki, bəlkə də müəyyən məqamlarda onu... Mən sənə deyim, bu insan, bu musiqiçi bir novatordur. Jaco Pastorius'un düzdür, geri qalmır, hətta çox qabağa gedib. Yəni, Jaco Pastorius'un öz dövrü üçün, Jaco Pastorius öz dövrü üçün çox gözəl bir ifaçı idi, novator idi. Bugün təbii Jaco Pastorius bugün durub Jaco Pastorius'un kopya eləyib təkrarlamaq düzgün deyil. Yəni axtarışda olmaq lazımdır, yenilik eləmək. Və ilk dəfə mən Lenny Marfa eşidəndə həmin bax bu məhz bu konsert olub. Yəni 2004-cü ilin New Morning klubu Parisdə Joe Zawinul Syndicate qrupu ilə yəni yazısıdır. Deməli mənə çox böyük təsir göstərdi. Necə mən baxdım indi sənin reaksiya var. Necə sən təsir göstərdin? Şokdaydım. Mən də belə şokdaydım. Mənə çatmırdı ki, yəni axı indi bu mümkün deyil. Bas gitarda yəni bu səslər səsləri ifa etmək, göstərmək yəni mümkün deyil. Bu bas gitaradır. Yəni necə deyim? Onun öz funksiyası var. Yəni öz funksiyası var. Yəni mümkün deyil. Nətər inansın neçə dəfə mən baxdım, çalışdım. Yenə də şokdaydım. Hər dəfə qulaq asanda mən çatmır. Nətər mümkün deyil. Axtarıb tapıb o səslənmələri. Yəni özünə məxsus səs. Heç kim açıq deyə bilərəm. İndiyə kimi ikinci belə bir bas gitarası yoxdur ki, hansı ki bax yəni bu manierada bax belə ifa edə bilər. Ona görə də hətta mən deyərdim, bu mənim sözüm deyil. Joe Zawinul bunu təqdim eləyəndə həmişə Lenny Marfa deyirdi. Mənim üçün ən yaxşı bas gitarçı bu dəqiqə Lenny Marfa-dır. Təqdim eləyəndə bunu konsertlərdə. Bəli. Ha. Yəni bir nömrə. Mən də hətta bir yerdə oxumuşam, hansı bir jurnal, magazin, caz magazin yazıb Lenny Marfa haqqında 21-ci əsrin bas gitarçısıdır. Yəni 20-ci əsrin bas gitarçısı olub Jaco Pastorius belə deyəsə 21-ci əsrin, yəni belə deyək. Çox təəssüf ki, Lenny bir də solo albomlarını yazdırmır. Biz çox istərdik onun öz müəllif albomlarını olsa. Bəli, mən də soruşmuşam o haqda. O haqda tək mən yox, mənə qabaq dəfələrlə soruşublar. Moskvada olanda deməli bir müsahibə verirdi. Ondan soruşdular ki, bəs növsiz solo albom yazmırsınız. Bilirsə cavabı nə oldu? Dedi, mən o qədər musiqi, o qədər janr bilirəm, müxtəlif, yəni bir janrda, funk, ancaq funk janrı yox. Beynimdə, yəni çox şey bilirəm də, çox musiqiləri bilirəm, öyrənmişəm. Amma mən bilməm nədən başlayayım, hansı musiqini göstərəm. Yaxşı bir prodüser, caz prodüser lazımdır ona ki, yəni onu istiqamətləndirsin və desin ki, gəl albomda bu istiqamətlərdə iki albom hazırlayaq, müxtəlif çox şaxəli olsun. Amma onun pedaqoji fəaliyyəti də var, deyəsən, sən mənə Hadrian Ferro onun tələbəsi kimi, yoxsa yox? O pedaqoji sayılmır, mən deyərdim başqa cür. Lenny birinci özü heç bir təhsil almayıb heç yerdə. Bu bir fenomen bir musiqiçidir, hansı ki, özü öz başına öyrənir və ona görə də bəlkə də üstünlüyü elə oradadır. Üstüdü oradadır ki, heç yerdə heç kimlə dərs almayıb, heç bir kolej, heç bir Berkeley, heç bir Manhattan New School özü öyrənir və ona görə də bunun musiqisində siz qulaq asırsınız, əsl Afrika səsi gəlir. Oranın, məsələn, obrazı yaradır. Bu qamma, nə bilim, texniki priyoma, düzdür, texniki barədə sözü yoxdur. Bu fenomenal bir texnikası var. Özün nail olur, özün nail olur. Qulağı ilə. Bəlkə də Berkeley'in bu dəqiqə bitirsəydi, bu şablon bir musiqiçi olacaqdı. Ola bilər. Amma üstünlüyü elə oradadır ki, 20 yaşına kimi bu Mauritius adasında böyüyüb, doğulub orada və orada böyüyüb. Bəs Adrian Ferro kimdir, Ruslan? Adrian Ferro bu dəqiqə çox tanınmış, yaxşı bir top bas gitarçılardan biri Adrian Ferro. O olub Lenny'nin tələbəsi olub Adrian Ferro. Çox cavan yaşda Lenny Marfa mənə şəkillər göstərib Adrian Ferro'nun 20 yaşında sarışın bir oğlan, cavan bir oğlan deyirdi, gündə zəng vururdu Lenny, deyir evdəsən, deyir hə evdəyəm, gəlirəm bu dəqiqə yanıma. Hər gün zəng vurub, hər gün hə, yəni məqsəd qoymuşdu. Gəlirdi Lenny-dən hər dəfə sual verdi, öyrənirdi. Lenny də mən elə başa düşdüm, yəni bilirsiniz Lenny pul güdən insan deyil. Həvəsi görürdü və onu öyrədir. Bəli, yəni görür kimdə həvəs var, yəni öyrədir. Böyük məmnuniyyətlə istərdim Adrian Ferro'nun ifasında For Jaco adlanan kompozisiyanı saatın tamamına kimi səsləndirim. Ruslan, əziz cazsevərlər, gələn saat
xəbərlərdən dərhal sonra biz mütləq və mütləq Ruslan Hüseynovla dünya caz musiqisinin ən parlaq bas gitara və kontrabas ifaçılarını mən Tofiq Əsənsoy ilə birgə onların həyat və yaradıcılığından eser salacağıq. Adrian Ferro, Ford Jaco, Jaco Pastorius səhəsi ondan bir kompozisiya yeri gəlmişkən Jaco Pastorius'un oğlu da bugün bas gitara ilə məşğuldur və Ruslan, biz onun şəklinə baxmışdıq, elə bir kopya mənim şəklimdir, mənə oxşayır. Dinləyək gələn saada qədər.
Hörmətli caz sevərlər, ikinci saatımıza xoş gəldiniz. Radio Lizerdə mən Tofiq Əsənsoy yeni qoşanları salamlayaraq. Caz tarixi verilişimdə, müəllif verilişimdə bas gitara və kontrabas ifaçıları haqqında danışırıq. Tək deyiləm, studiyamızın qonağı, həmin alətin ifaçısı Ruslan Hüseynovdur. Ruslan, bu saatda da biz maraqlı bir kompozisiya ilə başladıq. Blubosa bu kompozisiyanın Brian Brunberg yanaşmasını biz dinlədik. 55 yaşlı Amerikadan olan elektrik və akustik musiqiyə marağı meyilli ilə seçilən. Yəni təkcə, bax, indi biz onun solo kontrabasdakı Blue Bossa məşhur caz standartına qulaq asdıq. Yeri gəlmişkən, Wood Second adlanan albomdur. 2006-cı ildə bu işıqızı görüb, bir neçə caz standartı özündə birləşdirən bir albomdur. Orada maraqlı kompozisiyalar var, dinləməyə dəyər. Brian Brunberg çox şaxəlidir o da. Məsələn, istər tutaq ki, funk olsun, smooth jazz, latino, big band aranjmanları və indi də solo frazalar maraqlıdırmı, elə mi? Tofiq, inansan, mən çox xoşlayıram Brian Brunberg-i. Yəni, onun səsi var, onun ritmikası var, özünün məxsus ifası var. Çox maraqlı bir musiqiçidir. Bəzilər düzdür, belə deyək də, bəzi musiqiçilər eşitmişəm, yəni belə şey ki, komersantdır, nə bilmə, düzdür, komersiya musiqisi var onun. Var, amma bu, komersiya, bunda nə deyək, bu komersiya var. Deyək axı, məsələn. Yox, bu çox, yəni, çox maraqlı bir virtuozdur. Bu, həqiqətən, belə deyərdim, bas gitaranın və kontrabas alətinin virtuozudur. Bilirsiniz, çox nadir hallarda olur ki, hansı musiqiçi hər iki aləti, həm kontrabası, həm bas gitaranı mükəmməl bilsin və virtuoz olsun hər iki aləti. Çox vaxtı olur ya, çox gözəl kontrabas ifaçısı, məsələn, Ron Carter, Dave Holland, Eddie Gomez. Yəni bu kontrabas ifaçılardır. Çox gözəl kontrabas ifaçılardır. Məsələn Ron Carter, Gary Peacock da demək olar. Gary Peacock, heç vaxt mən Ron Carter, Gary Peacock-u məsələn onları eşitməmişəm bas gitarada. Yəni heç vaxt ifa eləmir. Bunlar tanınır kontrabas ifaçıları kimi. Amma var sırf bas gitara ifaçıları. Məsələn, Lenny Marfdır, Jacob Astoriusdur və s. Alan Karan. Bu ifaçılar, yəni, yeganə Brian Brombergdir ki, hansı ki virtuoz çox gözəl ifa edir həm kontrabas, həm bas gitara. Ümumiyyətlə, yeganə Brian Bromberg yox, mən biraz səhv dedim. Bunların arasında, məsələn, John Petitucci-dir, çox gözəl ifaçı, həm bas gitara, həm kontrabas. Bir neçə... Christian McBride demək olar. Christian McBride özü virtuozdur. Çox sevdiyim yer gəlmişəm, bəli, bəli. Demək, bas gitaraçılardan biridir. Stanley Clark-ı da demək olar. Stanley Clark. Biz onların düzdür, bu saat ərzində kompozisiyalarını səsləndirəcəyik. İstərdim Christian McBride-dan başlayaq. 43 yaşlı Amerikadan jazz fusion üslublarında çalışan artıq neçə ildir artıq? 25 il, 26 ildir o artıq şəkər səhnədədir və nə ilə seçilir? Ruslan, demək 300-dən çox bu insanın səs yazısı var. Yəni, rentə yazdırdığı özü müxtəlif musiqiçilərlə 4 dəfə Grammy mükafatı alıb. Demək, kimlər də bütün, demək olar ki, caz musiqiçilərlə bu adam işləyib. Hancock-dan tutmuş, Brad Meldo, McCoy Tyner, Freddie Hubbard, Roy Hine, Chick Corea, John McLaughlin, Wynton Marsalis, Joshua Redman, Joe Henderson, Pat Metheny və üstəkə hələ pop musiqiçilərlə də o çalışır. Məsələn, funk musiqiçilər, James Brown, Sting-lə, Paul McCartney-lə, Celine Dion və s. ilaxır. Amma onun özünün də yerə gəlmişkən layihələri var. Böyük məmnuniyyətlə, mən indi hal-hazırda onun bir özünün bəstələdiyi bir kompozisiyanı istəyirəm səsləndirəm. Family Affair adlanır Christian McBride-ın özünün ifasında. Bu yaxınlarda Christian McBride yeri gəlmişdi, Gürcüstana gəlmişdi Tiflisdə, konsert proqramı ilə çıxış etdi. Böyük arzularımdan biridir ki, gəlsin nə vaxtsa Bakıya, ifa eləsin. Amma olub Bakıda. Olub, bir də, olub, mən burada Bakıda deyildim, ona görə, bir də görüm, onu görüm. Dinləyək.
Family Affair adlı 1998-ci ildə Christian McBride-ın təqdim etdiyi albomlardan biridir. Bu bax bu albomda demək olar ki, gənclərlə o əsas etibarilə çalışıb, yəni tanınmış ulduzlarla yanaşıb, həm də gənclərlə də çalışa bilir. Məsələn, yeri gəlmişkən bu yaxınlarda onun mən indi kontrabasda biz onun solosunu qulaq asdıq Ruslanla və dinləyicilərimizə birgə. Mən onun bas gitarada John Scofield-lə daha bir gitarçı ilə blues ifasına qulaq asdım. Yəni çox şaxəlidir. İstər funk ifələsin, istər pop, istər blues, istər cazda. Bir sözlə, yəni ümumiyyətlə universal bir musiqiçidir. Yəni deyim, hər janrda mən onu eşidə bilərəm. Yəni hər mən onu ilk dəfə eşidəndə Diana Krall-la çıxış edir. Bu il Diana Krall gəlir. Jazz festival çərçivəsində. Jazz festivala. İlk gün, yəni açılışı Diana Krall-la olacaq. Yəni ilk dəfə Christian McBride-ı məhz Diana Krall-la eşitmişəm. O vaxtlar biz belə deyək, Diana Krall-ın repertuarından çox mahnı öyrənirdik və Christian McBride-in ifası mənə çox təsir orada göstərdi. Çox bəyənirdim. Onun o drive-lı, emosional çalğını. Ümumiyyətlə o emosional çalğını çox xoşlayıram mən. Burada John Petrucci-dir, burada Christian McBride-dir, burada Charles Moffett-dir, burada Avishai Cohen-dir. Yəni bu musiqiçilər çox emosional və drive-lı musiqiçilərdir, kontrabas ifaçılar. Bir dənə konsert var, biz səninlə baxmışdıq, Chicago Royal-də Christian McBride, Roy Hines. Xatırlayırsan mı? Bəli, bəli, Blue Note. Bu Blue Note, bu Chicago-nun səhv etməmişsə bir yubiley idi. 6 yoxsa 7 konsertlərdən ibarət bir sessiya idi Blue Note. Burada Chicago Blue Note-da deməli Christian McBride və Roy Haynes, sonra John Petrucci və Dave Wakel, başqa bir gün John Petrucci və Dave Wakel, başqa bir gün Eddie Gomez olub səhv etməmişsə hansı bir yadından çıxıb hansı zərb bizə gəlmişdi, yadında deyil. Omar Hakim mi? Yox, yox, Omar Hakim bizə gəlməyib. Nəysə, adı yadından çıxıb, yaşlılardan, yaşlı bir ifaçılardan biri gəlmişdi. Yəni, onunla bir çıxış etmişdi həmin o proyektdə. Və sözümü nəyə gətirirəm? Christian McBride-ın ümumiyyətlə bir neçə janrda ifa etməyi, yəni bu göstərir ki, bu universal bir musiqiçidir. Bunun üçün çərçivə yoxdur. Çərçivə yoxdur və çox gözəl komfort özünü hiss edir. İstər funk musiqisi, istər contemporary, istər bebop musiqisində. Ənənəvi. Ənənəvi musiqi. Bəli. Eyni sözləri mən yeri gəlmişkən Jazz Festival dedim. Bu il Jazz Festival çərçivəsində Bakıya səfər edərək öz yaradıcılıqlarının 25 illiyini qeyd edəcək 4Play qrupunun üzvü, bas gitaraçı, çox sevdiyim bir melodik duyğuya malik olan Nathan East-i də qeyd edə bilərəm. Bəli. Nathan East istər soul, istər R&B, istər ənənəvi caz istiqamətlərində çox melodik kompozisiyaları ilə seçilir. Özünün müşayiəti, məsələn, mən ən azından xatırlayıram 84-cü il LG onun London konserti Wembley stadionunda onun müşahidə edənlərdən biri Nathan East idi, həm də back vokalda ona ifa edirdi, öz səsi də var. Çikəri deyirəm, Chaka Khan'la birgə onun maraqlı bir layihəsi də olub, orada da onu müşahidə edib, bir sözlə 4Play çərçivəsində onun da çox maraqlı, demək, sololar və kompozisiyaları var. Çoxları ilə çalışıb, məsələn, John Satriani ilə, George Benson ilə, Stevie Wonder ilə, Eric Clapton ilə, Herbie Hancock ilə. İstərdim onun ifasında bir kompozisiyanı səsləndirəm, hansı ki, dünya caz və dünya pop musiqisində bu bir nömrəli reytingə uyğun olaraq ən populyar kompozisiya hesab olunur. Beatles qrupunun Yesterday kompozisiyasına çox maraqlı yanaşıb. Həm özü bas gitarada ifa edir, həm də eyni zamanda vokalda da ifası ilə seçiləcək Nathan East-in öz ifası. Yesterday. Thank you.
akustik versiyada görünəcə melodik bas gitaracı və eyni zamanda ümumiyyətlə afroamerikalıların çoxlarının səsi var. Yəni oxumağa meyillidirlər, rəqsə meyillidirlər. İnstrumental ifalar da öz yerində. Nathan Easton Bakı səfərini Forplay çərçivəsində səbirsizliklə gözləyirəm və onun ifasından həzz almağa çalışacağam inşallah. Ruslan, sən oxumursan? Səsin var? Yox. Səsim yoxdur. Səsin yoxdur. Oxuyan bas gitaraçılar arasında kimi demək olar? Məsələn, Richard Banan'ı mən deyə bilərəm. Özüm onun, demək, düzü Bakı konsertində olmamışdım. O vaxt, demək, 2000, səhv etmirəmsə, 12-ci ya 13-cü ildə Moskvada Caz Kollecində təhsil alarkən onun Kazlov adına klubda master klasında oldum. Richard Banan ilə şəxsən ünsiyyətdə də oldum. Ona hətta bir-iki sual da vermişdim. Mənim yadımda da o sual. Mən hətta maraqlandım. Kimdir bu sualı görəsən verdim? Kadrda sən yox idin. Mən onu YouTube-da gördüm. Çox maraqlı bir sual verdin ki, dedin ki, bəs siz Azərbaycanda bu yaxınlarda olubsunuz. Orada yəni muğam musiqisini eşitdiniz. Necə bəyəndinizmi? Yadımda da baxdı belə birtər. Şokda idi, deyir, ooo, man, muğam, it's something fantastic. Ya, əvvəlcə belə dedi, I'm from Baku, mən Bakılıyam. Zarafa, bütün hamı şokda idi, bu nə deyir, Bakılıyam nə? Deyir, onlar deyir, dəlidir, onlar deyir, hamı muğam oxuyor. Mənə deyir, öyrət də mənə o boğazlar, onu necə edirsiniz? Onun həqiqətən də çox belə, yəni bizim həm lat struktur baxımından, texniki baxımından muğamı bəyənmişdi. Sonra mən ona sual verdim ki, sket vokal belə deyək, manerasından necə ifa edirsən, necə, yəni nə aça bilərsən? Düzə heç bir şey demədi, açıqım deyim. Yəni dedim, nəsə bir sir açar, açmadı. Mənə bir dedi ki, təsəvvür elə ki, mən gedirəm təyyarədə, əlimə gitaranı almışam, sanki mənə elə gəlir ki, ifa edirəm, mən onu da ağzımla təkrarlayıram. Sənə bir söz deyim, var ifaçılar, çox gözəl ifaçılar, varsa çox gözəl müəllimlər. Pedaqoq. Yəni pedaqoq və çox nadir hallarda olur ki, ifaçı eyni zamanda yaxşı pedaqoq olsun. Bunu mən deyə bilərəm Jaco Pastorius haqqında, bunu mən deyərəm Richard Bono haqqında, bunu mən deyərəm Lin Marf haqqında. Çox gözəl ifaçıdır, amma pedaqoq kimi izah eləyə bilmir sanki, çatdıra bilmir. Yəni bu insanlar özü də o ki qaldı Richard Bono'ya, Richard Bono, Lin Marf, bunlar təhsil almayıb. Bunlar bunlarda bir fitri istedaddır da. Yəni bu Afrikada böyüyən biri Mauritius adasında böyüyüb, o birisi isə Kamerunda. Yəni bilirsən oran musiqisinin, oran ritmikasını götürüb, bunlarda təbii ritmika idealdır, sənə deyim, çox gözəl ritm hissiyyəti var. Hər ikisi də gitara ifa edib, yəni istər Lin Marf, istər Richard Bona. Ona görə də qarmoniya problemi yoxdur, sərbəst bilir qarmoniya. Amma o ki qaldı durub, yəni nəyəsə izah etmək, başa salmaq, mən deməzdim bunlar pedaqoqdur. Amma John Patitucci, məsələn, baxırsan, adam zövq alır bunun. Həm də pedaqoqdur. Pedaqoq kimi, yəni pedaqoq kimi mən deyirəm. Onun, yəni, baxmışam videolarına, elə maraqlı başa salır. İzah etmə qabiliyyəti var. O ayrıca bir istedaddır. Məsələn, elə. Richard bana elə həmin master klasda belə bir maraqlı bir faktı dedi ki, deyir, mən Afrikada işləyirdim, demək, gecədən səhərə qədər bir dənə restoran kafedə çalırdım və dayanmadan çalırdım. Səhər saat 5-6-ya gedir. Bəli, 5-6-ya gedirsə 1 dolar üçün. 1 dollara. Çünki orada 1 dollar Afrikada ayı 30 dollar. Ayı 30 dollar. Deyir, necə də sevinirdim. Sonra ki, deyir, Fransaya gəldim. Fransada klubların birində Afrika musiqisi ifa edərkən klubun direktoru mənə gəldi, yaxınlaşdı, bir disk verdi. Dedi ki, sən bu diski apar, evdə qulaq as, öyrən. Və mən apardım, qoydum o diski. Baxdım, gördüm, yazılıb orada. Jaco Pastorius. Bəli. Jaco Pastorius. Deyir, mən vuruldum. Vuruldum deyir, ilk dəfə qulaq asan kimi dedim, bu nə musiqidir, ilahi? Bu nə yanaşmadır, bu nə musiqidir? Deyir, mənim musiqi o qədər cəlb elədi ki, o albomu 2 ya 3 ay, deyir, ərzində bütövlükdə bütün kompozisiyaları, bütün soloları, müşahidəti olduğu kimi təkrarladım. Yəni, öyrəndim onu. Kopiyaladım. Yəni, və nəticədə artıq... Və həmən prodüser deməli, buna təklif eləyib, deyib, sən deməli günə 1 dollar işləyirsən də. Ayə elir nə qədər 30 dollar. Mən isə sənə təklif edirəm. Gəl mənim klubumda işlə. Günə 30 dollar qazanacaqsan. Amma bir şərtlə ki, orada sən Afrika musiqisini ifa edirdin. Burada mənə lazımdır caz musiqisini. Cavab maraqlı olub. Deyir, 30 dollara mən nə istəyirsən ifa edirəm. Amma aç Afrika. Özün orada zarafat deyirdi. Deyirdi, axı mən Afrikadanam. Mən ac ölkədənəm. Mən acam axı. Belə baxanda amma həmin anlar o təbii, yəni cazdan xəbəri yox idi. O ümumiyyətlə Afrika musiqisi ifa edirdi. Amma çox böyük potensiala malik bir insan idi. Tez bir müddətə alışdı. Və həmin o albom ona çox böyük təsir göstərib. Həmin Jaco albomu. Və çox qısa müddətə həmin kompozisiyaların, nə bilim, 7 səhv etmirəmsə trekdir orada. Həm əzbəriyib hamısını. Və qrup yaradıb. Həmin Parisdə klubların birində çalışıb. Və
hər gün eyni musiqi təkrarlayırdı, eyni musiqi. Axırda müdür yaxınlaşıb deyib, mən bezdim, artıq sən eyni musiqini nə qədər ifa eləyəsən, bir dəyişiklik elə. Bir şey əlavə edə. O da nə cavab verir? O deyir, yox, mən başqa heç nə istəmirəm. Bir dənə Jaco Pastorius ifa eləmək istəyirəm. Aydın deyik. Böyük məmniyyətlə, hal-hazırda mən Tofiq Əsənsoy onun ifasında bir kompozisiyanı səsləndirəcəm. Bir şey dediyim ki, yəni Rüşid Şərbanaya qulaq asarkən onun kompozisiyası olduqca melodikliyi ilə seçilir. Sekvensiyaları ilə seçilir. Hiss olunur ki, çox melodik duyma malikdir. Gözəl bir bossanova kompozisiyası ilə onu biz dinləyəcəyik, həm özü oxuyacaq, həm də ki, bas gitarada müşahidə edəcək. Farsiyası ilə Afrika dilində Rişer Bananın ifası. Əziz cəsəvərlər, geri gəmişəm, Ruslan, mən onun kontrabası ifasını eşitməmişəm. Yoxsa var? Yox, yox, mən də çox eşitməmişəm. Amma bax, az əvvəl adını çəkdiyim musiqiçilərdən biri, məsələn, sənin pedagog kimi dediyimiz John Patitucci daha çox, daha çox yəni kontrabası, yoxsa o elektrik bası da səhvən əmsə ifa edir, o, təbii, yoxsa, təbii. Hə? Biz onu ilk dəfə elə tanıdıq, yəni səsim 6-cı ildə Chicago ilə Return to Forever da səfənəm. Yox, Return to Forever da Stanley Clarke. Stanley Clarke çaydı, hə. Orda Dave Wakel, John Patitucci və Scott Henderson gitara ifaçısı idi.
albomun adını dəqiq deyə bilmərəm, amma 86-cı ildə çıxarı. Yəni ilk dəfə orada biz onu tanıdıq və elektrik bas ifaçı kimi, amma orada yox, bir neçə trekdə yəni həm kontrabas ifaçı kimi də özünü göstərir. Yəni yox, bu musiqiçi çox sərbəst özünü ifa edir, istər kontrabasda, istər bas gitarda. Amma bir şey qeyd edeyim, bas gitarada söhbət düşəndə bunu biz tanıyırıq məhz 6 simli bas gitara. 4 yox, 5 yox, məhz 6. Yəni bu nə deməkdir? Bu 6 simli bas gitara bu demək olar. Nə ilə fərqlənir? Solo fərqlənir onunla orada bir dənə əlavə sim var, 2 dənə əlavə sim var. Əgər 4 simlə baxanda, yəni biri zil sim, biri bəm sim. Bəm o lazım olur müşahidə üçün, o lazım olur, amma zil sim nazik sim solo üçün. Yəni biz onu çox gözəl orada gördük məhz solo ifası kimi. Bunun ümumiyyətlə bas gitarda ifası çox fərqlənir başqa musiqiçilərdən. Orada o qədər qulaq asıb John Coltrane, məsələn Charlie Parker, saksafon alətlərini o qədər çox qulaq asıb, ona görə də onun frazaları qulaq asanda, frazirovkaları hiss olunur ki, orada tamamilə başqa bas gitarası kimi yox, məhz saksafon ifası kimi ifa edir bas gitarada. Tamamilə fərqlənir başqa ifaçılardan. Ona görə vaxtilə onu çox qulaq asmışam, çox maraq göstərmişəm onun musiqisinə. O saksafonçular arasında Wayne Shorten-dən də işləyib. Sonra bəli, indiyə kimi də Breaker-lə də səhvəmsə onun işləyib. Hamı ilə, Bu musiqiçi universal bir musiqiçi deyirəm də, universal. İstər pop musiqiçilərdən, istər caz, özdə cazın növləri öz-öz bilirsiniz var. Var popa yaxın növləri var. Daha ciddi, daha məsələn, ağır musiqi. Məsələn, o çıxarı akustik bəndlə yanaşı elektrik bəndə də səhvəmsə ifa eləyib. Sonra 87-ci il olub elektrik bəndə. Bəli, orada da ifa eləyib. Yəni, çox şaxəlidir, həm əla musiqiçi, həm də əla pedagogdur. Onun pedagog kimi qabiliyyətini mən, məsələn, gənclərə olan dəstəyini və təsirini Beka Qoçaşvilinin Amerika konsertlərinin birində gördüm ki, John Patitucci onu müşahidə edirdi. Gücü gənc demək piyanoçulardan biri o onun müşahidəti ilə ifalar elədi. Gəlin John Patitucci-nin ifasında bir kompozisiyaya qulaq asaq. Bu kompozisiya Asim Now'da adlanır. Assim não dá, não quero mais me envolver. Parei aqui, parei agora com você. Já foi demais, foi mais da conta, transbordou. Você passou, passou do tempo, terminou. Me deixa, vai, não quero mais você. Foi, e como foi, alguma coisa irreal.
e passional. Mas como tudo tem seu fim, se desgastou, soprou um vento e te levou, levou de mim. Então eu digo que não dá, assim não dá. Você ficou na contramão, ingratidão. Não vou poder mais perdoar. Agora vai, segue o seu rumo em paz. E tantas você fez que eu me machuquei. E tudo que aguentei por te querer. Ah, porém mundo dá muita volta então. Haja coração, haja coração. Por isso é que eu te digo que assim não dá. Melhor acabar, que não tem perdão. É, assim não dá, não vai mais dar pra segurar. Vou esquecer, não paga a pena mais sofrer. Assim não dá, não quero mais me envolver. Parei aqui, parei agora com você. Já foi demais, foi mais da conta, transbordou. Você passou, passou do tempo, terminou. Me deixa, vai, não quero mais você. E tantas você fez que eu me machuquei. E tudo que aguentei por te querer. Bu kompozisiyadan aşığı Ruslan mənim reaksiyamdan görür. Bosanova sinirində olan kompozisiya Asim Naoda. Bu kompozisiyanın bəstəkarı ilə vokalçısı Kleber Horgedir. Braziliyadan olan gitaraçı və vokalçı, özü də ifa elədir. Amma məni maraqlandıran demək nə oldu? Kompozisiya fikir verdinizsə, hörmətli cəzsevərlər, improvizələrdən başladı. Yəni, mahnıdan başlamadı. İmprovizələr başladı. Kompozisiyanın ortasında mahnının özü səsləndi. Axırda yenidən improvizələr, bu dəfə isə improvizə məhz piyanoçu demək John Basin'in ifasında oldu. Bəli, bu, John Batitucci'nin... bu qeyri bir standart, yəni yanaşmadır. Adətən bizdə olur nə tərəf forma? Forma əvvəl olur temanın özü, kompozisiyanın özü, ortada improvizə, ola bilər gitara ifaçısı, ola bilər piyano, yaxud başqa bir ifaçı və axırda yenidən biz göstərməliyik bu mahnının özünü, kantanın özünü ifa edir. Amma burada əksinə tərsinə olur. İmprovizadan başqa. John Patitucci'nin özü. Çox maraqlıdır, yəni qeyri-adi. Qeyri-adi. Daha bir məşhur bas gitaraçı və eyni zamanda kontrabasçı, bu da mənim çox sevdiyim və ötən il Bakı Caz Festivalı çərçivəsində az əvvəl adını çəkdiyim Beka Qoçaşvili ilə birgə bura səfər edən Stanley Clark'dır. Stanley Clark bu şəxs artıq demək
kifayət qədər 64 yaşı var. Demək, müxtəlif, o da çox uşaq hələ musiqi janrlarında cazın müxtəlif istiqamətlər, bebop, hardbop, jazz, funk, fusion, rock, pop, R&B istiqamətlərində kompozisiyalar ilə seçilir. Biz də sənə dedik ki, Koreyanın demək, Return to Forever qrupunda onun ifaları ilə tanımağa başladıq. Ardınca isə onun bir çoxları ilə əməkdaşlığı var idi. Məsələn, Horace Silver ilə Art Blakey, Dexter Gordon ilə Gil Evans, Stan Getz, Dave Rubik ilə və çox sevdiyim Hancock'ın kvartetində onun ifasını mən çox bəyənirəm. Demək, biz sənlə izləmişdik 90-cı illərin əvvəllərində daha çox. Demək, Herbie Hancock royaldadır, Stanley Clark kontrabas və bas gitara, Wayne Shorter. Wayne Shorter soprano saksafonda və Omar Hakim zərb alətlərində. Watermelon Man, səhv etmişəm. Həm on, yox, Cantaloupe Island-ı Yaponiyada, Tokyo'da Under the Sky demək festivalında. Bundan əlavə hələ üstəlik onların bir ayrıca bir konsertləri də var. Orada bax o həm bu Round Midnight-ı çox maraqlı ifa ediblər orada da. Çox ümumiyyətlə bu kontrabasçı haqqında nə deyərdin? Nə deyim? Bu yaxınlarda gəlmişdi Bakıya. Keçən il səhv bəli. Çox gözəl çıxış oldu. Çox bəyənirəm, çox xoşum gəlir. Amma nədənsə daha çox meyillidir, belə deyək, komersiya slobuna. Bir müqayisə etmək istəyərdim. 76-cı ildə Jaco Pastorius ilk albomu yazır. Eşitdiyiniz biz əvvəldə eşitdik. Və 76-cı ildə Stanley Clark albom buraxır. Belə müqayisə etsək, Jaco Pastorius'un musiqisi nədir? Ciddi bir musiqi. Hansı ki, ümumiyyətlə, bütün bu anlayışı, bas gitara anlayışı çevirib. Amma Stanley Clark'ın albomu, 76-cı ilin albomu nə idi? George Duke idi orada, yəni pop musiqi idi, ifalar, School Days kimi bəstələri, yəni daha çox komersiya idi. Bax, düzdür, komersiyaya baxmayaraq, amma müxtəlif musiqiçilərlə ciddi proyektləri də olub. Biz böyük məmniyyətlə hazırda onun ifasına qulaq asacağıq. Bu jazz standart, biləyəm ki, sənin sevdiyin jazz standartlardan biridir. Someday My Prince Will Come kompozisiyasına gəlin qulaqsa bu balladadan sonra daha bir məşhur caz bas gitarçını biz yaddan çıxarmışıq Markus Miller-i. Yəni onu da bir yada salaq. Stanley Clark'ın istər solosu olsun, istərsə də ki, müşahidəti həqiqətən də çox zövq vericidir. Mən istərdim ki, Markus Miller'ə də qulaq asaq. Az sonra bir qədər Ruslan Markus Miller haqqında öz fikrimi bildirərdin. Çünki vaxtımız qısalır, sənin də kompozisiyana yer ayırmalıyıq. Buyur. Markus Miller də oldu ki, iş il bundan öncə səhv etmirəmsə, çox gözəl ifaçıdır, çox gözəl bəstəkardır və aranjmançıdır sənə deyim. Miles Davis ilə Tutu kompozisiyası məsələn bəli, məşhur. Həmin mən sənə deyim, bəli. Düzdür, orada adı çıxır Miles Davis'in. Yəni, yox, amma o bəstələyib əslində. Amma mən sənə deyərdim, Marcus. Bu bəlkə də düzgün deyil. Yəni bir neçə musiqiçilərdən bunu eşitmişəm. Yox, yox, orada həmişə mən baxmışam, Markus çıxır. Orada Markus. Yox, yox, Markus Miller mən, yazılıb, kompozor Markus Miller. Bəli, mən deyərdim, bu albom Markus Miller. Yox, özü də yazıb, yəni o Markus Miller də yazıb, bəstələyib. Əslində axı belə deyil. Əslində biz onu Tutu eşidirik Miles Davis kimi. Yox, Tutu deyəndə Miles Davis'in, yəni Miles Davis'in albomu.
albomudur. Bəli, bəs, amma bəstəkarı o demək deyil ki, Miles Davis. Yox, aydındır. Mən söhbət ondan gedir ki, mən bu albomu deyərdim Miles Davis'in yox, Marcus Miller. Amma nədənsə burada özün bilirsən, axsaqqal məsələsi var. Axsaqqal burada. Özə bilirsən ki, Miles Davis hər zaman belə prinsipial adam olub. Oo, bir iki dəfə hətta çox ağır bir insan. Coltrane-ə də bir iki yumruq şillə vurub ki, nəyə görə çox solacaq. Bəli, bəli. Yəni o deyib ki, John, yəni Coltrane haqqında danışırdı. Bəli. John, yəni çox ifa eləmə. 15 dəqiqə çoxdur da improvizasiya. O deyir, Miles, bəs mən nətər yəni? Saxlaya bilmirəm özümü. Saxlaya bilmirəm özümü. Deyir, saxla özü. Deyir, çıxardı onu, yəni müştüyü çıxardı ağzını. Deyir, axı çıxarda bilmirəm, yəni mən ifa eləyəm. Deyir, çıxarda bilmirsən, duv, bir dəqiqə vurub gəldi. Miles boxla da məşğul olub. Marcus Miller-ə gəlin qulaq asaq Moons kompozisiyası ilə. Marcus Miller'in bak bak 30 saniyə çəkən 40 saniyə çəkən amma bu solosunda onun nəyə qadir olduğunu anlamaq olar. Biz Stanley Clark'a qulaq asdıq. Marcus Miller yeri gəlmişkən Victor Wooten adlı məşhur bir daha bir basketbolçu var ki, onların üçünün bir yerdə trio formasında Rusan Viyana'da və Paris'te bir çox yerlərdə konsertləri var. Ona baxmağa dəyər YouTube'da. Rusan, bilirəm ki, bugün sənin oğlunun 10 yaşı tamam olur. Bəli. Yubileydi. Hal-hazırda bizə qulaq asır. Böyük məmnuniyyətlə mən onu təbrik eləmək istəyirəm. Çox sağ ol. Atasına layiq övlad olsun. Hər zaman onun qədrini bilsin. O zaman hər zaman onun xeyir səsini, sevinç səsini, xəbərlərini eşidəsən, Rusan. Çox sağ ol. Mən də təbrik edirəm onu. O da gitaraya gedir. Mənim kimi vaxtı ilə. Bəli, gitaraya gedir. İndi gələcək nə olar, onu bilmək olmaz, amma zaman göstərir. Zaman göstərir. Təbrik edirəm onu. Təbrik edirəm. Mən də səni təbrik edirəm çünki çox yaxında təxminən 1-2 həftə əvvəl sənin ilk solo müəllif bir kompozisiyan işıq üzü gördü. In Minutes dəqiqələrdə adlanan bu kompozisiyan biz klipini də izlədik və ötən həftə mən demək bizim caz əri verilişində, mənim müəllif verilişimdə Azərbaycan cazı çərçivəsində onu səsləndirdim. Bu layihənin davamlı olmasını sənə arzu edirəm. Yeni daha bir neçə özünün müəllif kompozisiyalarını Lili Mars kimi tənbəl olmayasan, yəni Jaco Pastorius kimi daha çox inatçıl,
drive-lı elə Vaqif Mustafazadən götürür. 39 il bu adam yaşadı, amma 5-6 albom qoydu yetdi. Odur ki, sən artıq 40-ı keçirsən, albomları yazdırmalısan. Yeni və fərqli stillərdə, müxtəlif janrlarda olan müəllif kompozisiyalarını sənin gözləyəcəyik. Çox sağ ol. Çox sağ ol. Belə hörmətli dinləyicilər, bu gün biz Ruslan Hüseynovla birgə dünya caz musiqisinin ən parlaq bas gitara və kontrabas ifaçılarının həyat və yaradıcılığına nəzər saldıq. Caz tarixi bununla bitir. Mən Tofiq Əsənsoy, bizə qulaq asanlara minnətdarlığımı bildirmək istəyirəm. Böyük məmnuniyyətlə Ruslanın kompozisiyasını sizə təqdim edəcəyim. Edəcəm yeni bir nəfəs, yeni bir yanaşma. Çox lirik, melodik, eyni zamanda melanxolik və sentimental bir əhval-ruhiyyə, nostalji hisslər sizi bu kompozisiyaya qulaq asdıqca bürüyəcək. Sabah gələr. Thank you.
Turning, burning, it'll make your atoms feel so fat.